Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşədi baba sağ olsaydı, mən heç meyxana deməzdim. Onun olduğu yerdə buna ehtiyac olmazdı. Bunu Baku TV'nin Arzunun Vaxtı verilişində mərhum meyxanası Məşədi babanın sənətinin davam etdirən oğlu Mircəlal deyib. O atasının yoxluğunu doldurmaq üçün meyxanaya gəldiyini vurgulayıb. Müzakirələrə səbəb olan toyundan danışan meyxanacı bunu yaşlı qohumlarına görə etdiyini söyləyib. İstəyirdim onlar toyumu görsünlər. Həm də meyxana elə sənətdir ki, hər an başına nəsə gələ bilər. Bakılılarda gəlinsiz toy etmək adəti var. Buna lotu toyu deyilir. Mircəlal toyuna gəlməyən meyxanacılardan da gileylənib. Bəzi meyxanacılar söz verdilər, amma toyuma gəlmədilər. Rəşad Dağlı gəlsəydi, hamısı toyda olacaqdı.